Mayın 21-də Bakıda Azərbaycanın xalq rəssamı Əşrəf Heybətovun Bizim Dünya adlı fərdi sərgisi keçirilib. Sülh Səfəri beynəlxalq diplomunun sahibi olan Əşrəf Heybətovun bir neçə ildən sonra yaradıcılıq sərgisi baş tutub. Ekspozisiyada 35 orijinal əsər təqdim olunub. Bu dəfə mənim gəlməyim Bakıya 5-ci Zəfər Qurultayı ilə bağlı dəvətli oldum. Şuşada ilk dəfə sərgi qoydular Şuşa ilə bağlı. İndi bu yerdə, gözəl zalda 35 dənə əsər qoymuşam. Sərginin adı Bizim Dünya. Orada həm də yeni əsərlər var, həm də 45 il bundan qabaq çəkilmiş əsərlərdir. Orada fəlsəfə, mistika, sufizm, çox şey baxa bilərdiniz. Dünya şöhrətli rəssamın əsərləri özünə məxsus üslubu və fəlsəfi məzmunu ilə seçilir. Sərgidə iştirak edən bir sıra ictimai xadimlər, o cümlədən sənətşünaslar, Əşrəf Heybətovun əsərlərini yüksək qiymətləndiriblər. Qeyd edək ki, Əşrəf Heybətov UNESCO-nun Beynəlxalq Rəssamlar Federasiyasının üzvüdür.